Hacıqabul rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, şöbə əməkdaşlarının keçirdikləri tədbirlərlə Bərdə rayon sakini əvvəllər məhkum olunmuş Ramil Nəbiyev idarə etdiyi Hyundai markalı avtomobillə rayon ərazisində saxlanılıb. Onun üzərinə və avtomobilinə baxış keçirilən zaman nəqliyyat vasitəsindən 45 qram pata adlanan psixotrop maddə, metamfetamin, 2 qramdan artıq heroin və 300 qrama yaxın marihuana aşkar edilərək götürülüb. Faktla bağlı Hacıqabul rayon polis şöbəsində cinayət işi açılıb, saxlanılan şəxs barədə həbs qəti imkan tədbiri seçilib.